Lan mekşeme yedin. Xanım, bax burada vətəndaşlar hal-hazırda yığışıb. Nə ilə bağlı? Biz bilirik də, az öncə danışdıq. Nə ilə bağlı yığışmısınız? Biraz dolğun informasiya verərdiniz. Biz bilirsiniz, mən Şabanova Dilafruz, deməli 2015-ci ildə 2015-ci ildə Abşeron rayonu Xırdalan şəhərində 2015-ci ildə 50 min nağd ev almışam. Təmirli bir otaqlı. Özü də mebel dəsti ilə bir yerdə. Bax gəlmişəm bu həmin bu alqı-satqıda bax burada almışam. İndiyə qədər 6 ildir. Bizə vəd verirlər ki, yayda mən gəlmişəm, mən deyirlər ki, xanım, dekabrda sənin evin hazırdır. Özümüz hamımız, bax bu sakinlər küçələrdə qalır, əziyyət çəkirlər. Bax, oğlum 3 ildir nişanlıdır. Mən nəyə görə kiraya işin qalmalıyam? Nəyə görə gəlirlər bizə yalandan vəd verirlər? Söz verirlər ki, xanım, getkinən dekabrda evizə köçərsiniz. Hal-hazırda 28 sayılı küçədə 4 dənə bina hazırdır. Nəyə görə təmirə vermirlər, mən bilmirəm. Yo, bunların dərdi nədir? Nəyə görə təmirə vermirlər? Nə qədər əsəbləşərik? Hətta gedəndə deyirlər ki, sizin məhkəməyə verəcəyi bizi əsəbləşdirməyin. Mən öz haqqımı tələb edirəm bir xanım kimi. Mənim bir oğlum var, yoldaşım yoxdur. 50 mini güclə yığmışam, əziyyətlə pul qazanıb ev almışam mən. Bəsdirin ücə. Baş prokuror korrupsiyaya qarşı müraciət eləmişik. Abşeron rayonu icra hakimiyyətinə müraciət eləmişik. Məhkəməyə müraciət eləmişik. Yerdən duran kələkbazlar, bir də ki, Afin nümayəndələrinə dəfələrə müraciət eləmişik. Heç bir nəticə almamışıq. Afin rəhbəri bizi yıxsaydı əgər, 3000 sakini bizə desəydi ki, vəziyyət belədir. Bəlkə də bizi biraz ürək, yəni ki, sevinç dolu bir ürəyimizi açardı. Amma baxırıq ki, Afin rəhbərini mən bir dəfə görməmişəm. Kimdir rəhbəri? Tofiq Heydarov. Bəli, Tofiq Heydarov. Axı, belə olmazsa, axı, Tofiq Heydarov, özün də bilirsən ki, əziyyətlə yaşamaq, çətin vəziyyətə yaşamaq nə deməkdir? Özün bunu yaxşı bilirsən. Mən bir xanım kimi, bir ana kimi, mən necə deyim sizə, mən üzrünlə uşaq böyütmüm, mən onu pulu necə qazanmışam, onu Allah bilər. Neçə nəfər zərər çəkən var? 2200 nəfər. 2200 nəfər zərər çəkən var, xanım. 22 dən binadır, 17 mərtəbəli binadır. Bəli, bəli. Hər duran... Hər il anladırlar ki, bu 2015-ci ildə təhvil verilməlidir binadır. Olmaz axı belə. 2016, 17, 18, 19, indi deyirlər 21-də, 20-də deyir 22. Evlərimiz təhvil verilmir. Bax, 44 min pul ödəmişim, mən evimi istəmirəm, mən pulumu istəyirəm. Olmaz axı belə. 20-də məhkəmə qərar çıxaldı, yenə mənim pulum Mən artıq pul istəmirəm ki, əslində mən orada əlavə pul almalıydım. Kirayə qalmışam, o pul almalıydım. Mənə mənəvi ziyan vurulub. Demişəm, haram xoşunuz olsun, istəmirəm. Mənə verdiyim pulu verin. 44 min pul vermişəm, pulumu istəyirəm. Hal-hazırda icraçılarda deyiş, pulumu ödəmir. Deyil, biz ödəmirik. Bizim heç kimlərdə qorxumuz yoxdur. Dəfələrlə korrupsiyaya, hər bir yerə getmişik. İcra hakimiyyəti deyir ki, bu parkın rəhbəri mənə saymır. Yəni, bu necə bir yaşaşmıram? Buna görə, xanım, biz deyirik ki, bizim məqsədimiz budur ki, bizim Ali Baş Komandamız, hörmətli prezidentimiz İlham Əliyevdən çatdırmaqdır məqsədimiz. Biz ondan dəstək istəyirik. Bizim hörmətli prezidentimiz, dövlətimiz bilir ki, 2015-ci ildən Abşeron rayonu Xırdalan şəhərində Park yaşayış kompleksində böyük bir şəhərcik var. Dövlətimizin bundan xəbəri var. Amma bundan xəbəri bəlkə də ola bilsin ki, çatdırmırlar aidəti orqanlar ki, burada 3000 sakin evişsiz qalıb. Xahiş edirik sizə bizə dəstək olasınız. Mən öz prezidentimizdən kömək istəyirəm. 3000-ə yaxın şəhər? 3000-ə yaxın məyəqin ki, var, bəli xanım. İndi mən öcə qabaq 2200 nəfər. 2200 nəfər, səhv eləmişdi, 2200 nəfər. Orada elə adamlar var ki, inarası biz zəng edirik, deyir ki, 30 qəpik yoxdur, mənim avtobusa benim gəlir. Bəli, biz özümüz də hələ, biz özümüz də hələ, biz vəziyyətdəyik, olmaz axı bilə. Niyə günlərlə gəlib burada qalmalıyam? Çıxış yolunu nədə görürsünüz? Mən çıxış yolunu bizim hörmətli prezidentimiz İlham Əliyevdən, bax, mən ona güvənirəm, mən ondan dəstək istəyirəm, o bizə kömək eləsin. 6 ildir biz belə var əziyyət çəkirik, biz gəlirik, bax, Afın qabağına, bizə min cürə vəd verirlər, hər duran kələbazlıq, daşı, Af içində olmaqla, biz heç onlara inanmırıq, bizə yalan vədlər verirlər.
Burada sizi kimse kabul edir mi bu haftaki resmi nümayəndə falan kabul edir? Hanım bizi kabul edin, valla burada ben böyle adam görmemişim. Bir de kapının ağzına biri oturup, bir de hukukşinas bize söz deyir. Hukukşinasın sözünü ben neyinirəm? Hukukşinas var, mencirə söz deyir. Bak şimdi burada toplaşmışsınız, demek olar əksəriyyətiniz az da olsa, yani 3000'e yakın insan da olsa, burada təxminən bir 50'den çox insan toplaşıbdır. Bəli, bəli. İndi tələbinizi bilirik, bəs kimdənsə görüş tələb edirsiniz mi burada? Elirik tələb, heç kim gəldi. Eləsini çıxardırlar ki bizim qabağımıza, yəni bizə yalan vədlər verirlər də, gedin filan vaxtı təhvil verəcəyik. Halbuki nağd ödəniş eləmişəm 50 min, təsəvvür edin 50 min nağd ödəniş eləmişəm 2015-ci ildə. Hələ belə olmaz axı, biz küçələrdə qalmışıq. Mən yenə deyirəm, mən öz dövlətimdən xahiş edirəm, bizə kömək eləsin. 6 ildir biz ev işsiz qalmışıq, kirayada qalırıq biz, olmaz axı belə. Məhkəməyə müraciət eləmişsiniz? Məhkəmədə müraciət eləmişim, məhkəmə valla, yəni burada adam o qədər sakin var ki, o da yəni kömək eləsə uzun çəkir də bu da. Başa düşdüm. Məhkəmə yəni bir nəfər olsa heç burada nə qədər sakin var. Baş prokurorluq korrupsiyaya qarşı nə deməkdir baş prokurorluq? Baş prokurorluq deyir ki, yalla biz kömək eləyər, yəni belə xahiş eləyər ki, evi tikin. Bu da olmaz axı belə. Abşeron rayon icra hakimiyyəti mənə deyir ki, xanım o şirkət özündə bizə aid deyir. Abşeron rayon icra hakimiyyəti nə üçündür? Dövlət şirkətə deyib ki, sakinlərə ev tikirsən, aldatma dinər. Sakinlərin evini vaxtında təhvil ver. Dövlət sənə demir ki, ay şirkət, get sakinləri aldat dinər. Belə də olmaz axı. Mən yenə deyirəm, öz dövlətimə inanıram. Əminəm ki, dövlətimiz bilər ki, belə bir sakin 6 ildir küçələrdə qalıb, bizə dəstək olacaqlar. Mən nə deyim mən bundan başqa falan? Hal-hazırda vətəndaşlar AFAQ İnşaat MMC-nin qarşısında yığışıblar. Hələ ki rəsmlərdən, bu MMC-də rəsmlərdən heç kəs vətəndaşların qarşısına çıxmır. Nəqd ödənişləri onda ayırsın, bir başqa bina tez tiksin, versin, kreditləri saxlasın. Onlar da yavaş-yavaş tiksin. Biz versin də, çöllərdə qalmalıyıq. Siz nə qədər zərər deyib sizə? Yəni? 30 min manat. 30 min manat. Neçə ildir? 5 ildir. Bəs nə deyirlər, sizə nə deyirlər? Bugün sabah, bugün sabah. Heç nə? Başqa bugün nə sabah 5 il tamamdır. Bəli, bəli, tikmirlər. Tikmirlər. İndi deyək ki, bu 28-ci kişinin aprel ayında verəcəkdir, onu da deyirlər verməyəcəyik. İndi 5 ildir də bizim binanın heç, mənim öz binam katlavanı yoxdur, yoxdur. Hələ bu, ümumiyyətlə katlavan belə yoxdur. Yox, yox, xanım, heç nə yoxdur. Yoxdur. 5-ci ildə artıq keçib 5 mərtəbə tikilir. Yəni ilə 1 mərtəbə bina tikilir. Özü də görürsün, təxminən bu düzdə hamı olmasa da 2200-ə yaxın, 3000-ə yaxın bir sakin var ki, evsiz qalır. Elə hər dəfə gəlirik, maliyyə problemi var, vergilər bizi yanılın bu qədər borc edib, bağlayıblar, 50 milyon bizə cərimə yazıblar. Yubatma səbəbi onu göstərirlər. Yəni səbəb onu göstərirlər, səbəb göstərirlərsə bunun sənədlərini göstərsinlər. Yəni durduq, heç kim durduq, heç kim cərimələnməz bilirsə. Cərimələnməz və sənədlərini göstərsinlər. Yəni ölkə bu yiyəsiz deyək ki, ağır baş komandamız var, bizim prezidentimiz var orada, lazım olsun köməklər göstərir hamıya. Amma yəqin ki, burada müəyyən bir səbəblər var ki, bizim biz prezidentimizə bu məlumatlar çatdırmırlar. Hər bir vasitə ilə bir dənə toplanış olur, elə çıxıb bir hüquqşünaslar var, qoyurlar qarşıya, yola verirlər ki, belə dair. Sizi hüquqşünas qarşılayır, belə başqa qəbul edir. Yəni, heç Tofiq Heydarov biz burada heç görməmişik, heç kim də sualları cavab versin. Yəni, buranın rəhbərsən, çıxıb bir cavab verir də, yəni, bu qədər sakin yığışıb burada. Yəni, heç kim keyfindən yığışmır ki, burada tələbimiz nə, evdir. Nə qədər ziyan dəyib sizə? Haradasa mən düzdür, məndə azdır, təkinə baxıram, 5 min manat ödəmişim indiyənə qədər. Yəni, indiki dövrdə hesablasam 5 min manat az bir məbləğdir. 5 min manat 5 il bundan yəni, önce? Söhbə, bəli, yəni 5 min manat deyəndə söhbətdə 5 min manatdan getmir. Yəni, biz pulumuzu istəmirik, evimizi versinlərdir. Bəli. Yəni, deyib ki, kirada qalsın kimlər ki. Yəni, mənim düzdə evim olsa da, burada şifak yerə sakin var ki, kirayələrdə yaşayırlar. İndi kimi tələb edirsiniz burada? Yəni, ən azından bir Tofiq Heydarov çıxsın, başqa kimi tələb edəməliyik burada. Çıxsın bir kəlmə, bir söz, iki kimi söz desin ki, bizim şərtimiz budur, belə problem var, sizə söz verir. Hər dəfə illər, ilə ilə satılır, ilə ilə satılır. Yəni, ilə bir mərtəbə demək, siz nə demək, bu biabırçılıqdır. Yəni, bilmirəm, pulu kim yeyib, kim nə tələb başım sıxmır bizim bunu. Elə atırlar hamısını vergilərin üstə ki. Bizə nə yapayım, sanksiyalar olur, böyle olur. Ya bu kadar da olmaz da karşı edin. Aidiyyatı var, onun özlerinin şahsi işleridir. Bizim öz evimizi verin. Nasıl olalım? Bizim talebimiz ev. Bizim babamız yazdı.
öz bloğu başına açılır kimi bir şey rast gelmemişim. 380 manat bir sayğacın qazının puluna görə pul aldılar. Su sayğacı, ışıq sayğacı və qaz sayğacına görə 800 manat nağd pul alıb sonra açarları ödəyiblər. 3 ildir də qaz sayğacını hindiyənə kimi quraşdırmayıblar. Bərbad vəziyyət. Pulunu ödəmişik. Bərbad vəziyyətdir. Bəli, prezidentin sərəncamı ilə 19-cu ilin axırına kimi bütün istifaya verilmiş binaların qaz sayğacları quraşdırılmalıdır. Onu heç kəs də qərar almayıb. Hindiyənə kimi də o qaz sayğacı düzəlilmir. Bir çıxsın bizlə səhər. Orada ancaq hüquqşünasdır, vəkildir, qapıda oturandır. O, gəlin bura. Üçü ona 6 ildir üçü dözmüşük, bəsdir. 6 ildir bunlar mənim yerimdə olsa, bizim yerimizdə olsa 6 ildir. Bizim yerimizdə olsa bunlar nə eləyəcəklər? Bax, gəlmişəm bura o gün. Naprimer, mənə deyirlər ki, xanım, niyə qışqırırsan? Siz olun mənim yerimdə. 2015-ci ildə 50 minə nağd ev almışam. Axı, mən anayam, mən oğlumu evləndirmək istəyirəm. Bizi bu necə deyimi sizə? Bizim dövlətimiz yəni bilir ki, af böyük şəhərcikdir. Amma bəlkə də onları çatdırmırlar aidiyyəti orqanlar. Biz aidiyyəti orqanlar müraciət eləmişik. Baş prokurorluq korrupsiyaya qarşı. Bakı Abşeron rayon icra hakimiyyətinə. Bax Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gül Məmmədova müraciət etdik. Biz müraciət eləmişik. Halbuki düzdür bizim uşaqlarımız yəni orada olub sakinlərimiz söhbət ediblər. Deyiblər ki, biz yenə kömək eləyib deyəcək onlara. Amma biri orada mən sual verdim ki, biz axı çöllərdə qalmışıq. Dedi xanım, biz şirkət özünün deyib biz qarışmırıq, qarışmırıq. Axı bu düzgün deyir axı. Deməli onu hansız... Abşeron rayon icra hakimiyyətindən bildirdilər. Bəli, bəli. Axı biz düşün orada danışın da zəhmət olmasa. Xanım rəhbərliyi ilə görüşmək istəyir. Rəhbərlikdə eskiz yox. Düşün orada danışın. Ofisdə heç kim yoxdur. Düşün orada danışın. Düşün aşağı zəhmət olmasa. Siz kim idiniz? Düşün aşağı. Təqdim eləyəmək. Özünüzü təqdim edədiniz, rəsmi nümayəndəsiniz. Zəhmət olmasa aşağı düşün. Bu qədər insanları aldadırsınız. Aşağı düşün, xanım. Burada dayanmağa da belə icazə vermirlər. Aşağı düşün. Mən sizə aldanılmış vəsiyyət var. 5 ildir məcburdu gəlmişik. Qapı açıldı. 6 ildir bina 13-cü mərtəbədədir. Qarşın qaydalarını pozursun. Aşağı düşün, məsafə saxlayın. Mən sizə izah edirəm. Mən 50 min pul verəcəm. Az qalan düzgün istifadə edin, sonra karantin qaydasından danışarsın. Danışdıqsa düşürdü, düşün aşağı. Biz müqabiləyə baxırıq. Bir saylı əlavə var. İki saylı əlavə yoxdur. Düşün aşağı, düşün aşağı. Mən iki saylı əlavə var. Zəhmət düşün aşağı. Düş aşağı. Burada aşağı düşmə səhbəti yoxdur. Aşağıda danışın. Mən içəridə danışın. Təsirçisi çağır, rəhbərini çağır. Aşağıda məsafə saxlayın, aşağıda danışın, gələcək. Mən ana kimi sayını tələb edirəm. Mən kasıbımdan pul qazanmışam. Aşağı düşün. Mən benim hanım. Zəhmət olmasa aşağı düşün. Müqavilə budur, ha xanım. Bax müqaviləyə baxın. Aşağı düşün. Xahiş edirəm sizdən. Burada olmaz da orada yanında məsafə saxlayın da. Hamı bir-bir. Müqabilədə yazılmıyor, heç nəsə ildə. Deməli, bunlar bizi aldadıblar, yalan vəd verirlər bizə. Bax, bizi aldadıblar, bizə yalan vəd veriblər. Biz müqabiləyə baxırıq. Deməli, müqabilədə bir saylı əlavə, iki saylı əlavə yazılıb. Bir saylı əlavə var, iki saylı əlavə yoxdur. Sonra gəlmişəm, demişəm ki, niyə iki saylı əlavə verməmisiniz? Üstündən bir il keçir. Mən ikinci saylı əlavəni Səlim Eydarovdan almışam, Tofiqi qardaşından. Amma indiyə qədər bina ilə təhvil verilmir. 6 ildir bina 12-ci mərtəbədə. İldə 2 mərtəbə qalxır. Mən 50 min nağd ödəmişəm. Mən anayam, öz evimi tələb edirəm. Mən uşaqlarımın nişanlıdır, toy eləmək istəyirəm. Küçələrdəyəm, kirayışın qalıram mən, çatdıra bilmirəm mən. Xahiş edirəm dövlətimizdən bizə kömək eləsin. Bizim cənab Ali Baş Komandanımız, hörmətli prezidentimiz sizə çatdırmaq məqsədi odur ki, bizə dəstək olasınız, bizə kömək olasınız. Düşün aşağı, zəhmət olmasa düşün aşağı. Zəhmət olmasa düşün aşağı, aşağı qaldığını çəkməsin. Açırlar. Ha gedin ay cama size bir ne diyeceğim? Siz ne çeyildin bunu eve? Mənə niyə də 2019-un axırında evi veririk? Olmasa 2020-də. Düşün 2 ildir keçib bu adam evi verə bilmir. Buyur, nə bu hal çəksən? Bəli, bəli, biz 24 min pul ödəmişik. Mən də sevinmişim. Nə gözəldir, katlavandan ha. Katlavan deyim ki, bu fırıldaq imiş təmiz.
Niye? Bir defa müqavilə bağlı ev almışam da. Təzdən mən ödəniş eləməliyəm. Niye? Siz hara çəkiliş edirsiniz? Siz hara mətbuat nümayəndəsisiniz? Niye çəkiliş edirsiniz? Niye eləyirsiniz çəkiliş? Görürüm çəkilə, budur ama. Mən kimsiz özünüzü təqdim eləyim bir? Yoldan keçər. Yoldan keçər. Bir de yazarsınız ki, afın tərəfində tutarsınız. Yoldan çəkən bizə yer çəkir. Yaxşı, mən xahiş edirəm. Orada bir kim, o bir rəhbər, hansısa kimsə varsa çıxsın çıxsın. Niye yoxdur? Yoxdur. Yolda keçen bizim yetişmemi görürsen benim üstümde jiletim var mesela. Sizin neyiniz var? Sizin neyiniz var? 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 Ondan sonra Allah canını sağ olsun. Geçsin, tiksin. Ne işimiz var ki ondan bizim? Bir şey olmaz. Onlar evi tikə bilməzdilər. Biz danışabiliriz. Bilmirəm. Baba, buna görə biz qalmışıq da belə. Yox. Zəhra da olsa. 19 saniyə, mart ayında təhvil edirəm. Əgər mart ayında mən sənə təhvil verməsəm, onu sizin çıxışım da ödəyəcəm sizə. Ama onu sizə kim demişdi xanım? Onu sizə kim demişdi ki, əgər təhvil verməsəm, pulunuz ödəniləcək? Ona gəldi, biz artıq 5 ildir ev almışıq, 19 aylık kişədən. Hər dəfə gəlirəm, deyir ki, mart ayında gəl, mart olur, deyir ki, avqusta gəl, elə bir iki balaca uşaq kimi bizi aldırdılar. Keçə, axıncı dəfə artıq uşaq 5 ildir də gəldim, burada Elşən müəllimidir. Dedim ona ki, biz artıq nə qədər olar, daha səbrimiz tükənib də, uşaqlar kirayələrdə qalıb, olmaz axı belə, indi bu çətin vaxtda kirayələrdə qalıb. Dedi ki, bəs mart ayında mən sənə 19 saylım. Düz deyirəm mən, bəli, bəli. Bəli. Mən düz demirəm. Sənə dəxli var. Bəli. Sənə dəxli var. Mən eynisəm. Adım Ceyhun. Sən kimsən? Mən burada yaşayacağım. Nəsəl? Bura bax, mən qadın kimi. Bizi əsəbləşdirməyin, ha. Neçə dənə şəhid vermişik biz. Eşidirsiniz, nə deyirəm sizə? Öz evimizi tələb edirik biz. Burada şəhid verənlər də var. Başa düşdünüz məni? Hətta eşitdiyim qədər burada sakinlərin içərisində qazilər də var, hə? Bəli, bəli, qazilərimiz də var. Bax, 44 günlük müharibədə iştirak edən Teyyub müəllim var. Bədəndə qəlpələr var, gələ bilməyib. Həqiqətən var. O da məbləğ pulu deyir. Bəli, bəli. Hamı kimi, bizi kimi, 5-6 ildə o da gözləyir. Neçə yerdən də qəlpə alıb yazıq, iştirak edib 44 günlük müharibəmizdə. Mart ayına deyirlər. Və olmaz axı. Bəs bu müharibədə şəhid. Mart ayında qurtaracaq onda. Aşağı. Nə qədər onları? Buranın bir rəhbərliyi yoxdur. Biz buranın rəhbərliyinə borcumuz var. Təzik göstərmir bundan. Aşağı. Bizim buranın rəhbərliyinə bir borcumuz var. Aşağıdan. Götürməyə belə pulu verək onlara. Ev yoxdur amma. Elə şey olur. Aşağıdan. Bu qədər özbaşınalıq olar. Aşağı. Aşağı. Qardaş aşağı. Siz kimsiz? 5 dəfə demişəm. Hörmətsiz eləmə aşağı. Siz kimsiz kimə? Aşağı. Aşağı. Düş pləkəndən aşağıda düşdü. Düş pləkəndən aşağıda çəkdi. Demək 19 ay 3 ilə yaxın vətəndaşı aldalaraq, qolunu mənimsəyərək 5 ilə yaxındır ki, onlar öz evlərini gözləyirlər, öz evlərini tələb edirlər 5 ildir. Və yetərincə kifayət qədər məbləğ də ödənilibdir. Katlavandan götürmək istəyiblər ki, ucuz başa gəlsin, belə deyək. Amma çox təəssüf ki, 5 ildir pul ödəmələrinə baxmayaraq hələ də öz mənzillərinə sahib ola bilmirlər. Ben de şimdi 24 23 24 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
Av parkın dırnağarası adlı banditleri milletin milyonlarla pulunu yiyip yoğunlayıblar. Heç kimden korkmadıklarını da deyirlər. Fakt göz qabağındadır. Möhtərəm prezidentimizin sözü harada qaldı? Haqdan qorxmuşsa Allahdan qorxun. Bu sözümə görə orada o prezidentin adını yazdığını kəsiblər. Əlavə o sözləri verirlər mənə məhkəməyə. Məndən 300 min manat təzminat tələb edirlər. Amma fikir etmək mənim 300 min manatım olsaydı mən niyə gəlib buradan kredidən ev götürürdüm? Bu qədər. Başqa haralara siz müraciət edəmişsiniz? Mən Daxili İşlər Nazirliyinə müraciət eləmişəm. Mən Abşeron polisindən dəvət eləmişəm, izahatım da var. Və mən oradan mən qərarı da təqdim eləmişəm. Bugün yaxınlaşacağım qərarı tələb eləmək ki, mənim qərarımı versinlər. Görün nə qərar verirlər. İnsanlar mənə xeyri məhsiyyə ziyanı, amma qərarımı verməlidirlər. Sonra DSF-ya müraciət eləmişik, o kollektiv eləmişik, hər yerə müraciət eləmişik. Farklı baş prokurorluğa. Yəni elə bir orqan yoxdur ki, ora biz müraciət eləməyək. Bu qədər. Çox sağ olun. Orada bu genişlə onlar haradasa bir 5 il ərzində bu dişilişi qutararlar. Ona görə də bizim burada yığılmamız məqsədi odur ki, bizim evdə evi dişilişin sürətləndirsinlər və qısa müddətdə bizə təhvil versinlər evi. Amma belə görür ki, bunlar bu istəyib baxmırlar bu evin dişilməyinə və yaxud da müştərilərə təhvil verilməyinə. Sizə nə qədər ziyan dəyibdir təxminən? Mən 31 minə yaxın nağd ödəniş ödəmişəm. Siz neçə ildir gözləyirsiniz? 2018-ci ildə almışam, haradasa 3-cü ilə yaxındır da gözləyirəm. Amma halbuki mənə təhvil verilməli idi, 1 il yarım bundan qabaq. Aydındır. Əksər vətəndaşlar haqların tələb etdiklərinə görə haqsız duruma düşərək məhkəməyə verilib, hətta onlardan təzminat belə tələb edirlər. Düzdürmü? Bəli, düzdür. Yəni buna münasibətiniz necədir? Başınıza gəlib yoxsa başqaları burada yaşayır? Yox, mən başıma gəlməyib, amma burada sakinlərdən elələri var ki, bəli, AFO-ları özləri məhkəməyə verib, həmin müştəriləri və yaxud da ev sahibləri məhkəməyə veriblər. Nə bilim, burada görünür ki, qanun AF tərəfdəndir, biz tərəfdən yox. Bəs məhkəmə hansı qərarı çıxarıb, bilmirsiniz onlarla bağlı? Yox, dəqiq deyə bilmərəm hansı qərarı çıxarıb. Amma bizdən kifayət qədər bu sakinlərdən AF-ı məhkəməyə verən var. Hətta məhkəməni udan şəxslər də var pulun geri qaytarmaq üçün, amma ödəmirlər. Yəni, bura nəzarət yoxdur. Məhkəmə qərarı belə icra edilmir. Bəli, yəni nəzarət yoxdur da. Qısası bu AF İnşaat MMC üzərində heç bir nəzarət yoxdur. Bunlar yəni öz başlı başına necə gəlir, elə işləyir. Fəaliyyət göstərirlər. Bəli, bəli. Oldu, təşəkkür edəm. Sağ olun. Bir səbəb demirlər, tikiliş getmir. Tikiliş etmirlər. Prezidentimizə müraciət edirəm, ona güvənirəm. İnşallah ki, yəni evimizi təhvil versinə, bizə kömək olsun. Tofiq Heydarov bizim pulları yiyib, belə demək olar. Çünki yoxdur. Siz nə zaman ödəniş eləmişsiniz? Alınıbdır, nağd pulu alınıbdır 2015-ci ildə. Və 6 ildir biz artıq AFO-nun qabağında hər dəfə belə çıxışlarla yəni, müraciət edirik, amma bizə bir söz demirlər. Xahiş edirik, yəni bizim məsələni şıxlandırın, bizə kömək olun, yəni evlərimizə qoşun. Dediyim kimi, qarşı tərəfi də dinləməliyəm və bunun səbəbini həm sizdən eşitməliyəm, həm də onlardan eşitməliyəm. Yəni, nümayəndəliyi varsa, cavab verməlidir. Onların sözü budur ki, onlar deyir, biz sizə kömək eləyəcəyik. Yəni, başqa işlər yoxdur. Niyə sizə deyirlər? Axı, siz bizi çağırmısınızsa, bunu işıqlandırmaq üçün. Deməli, siz onları da çağırmalısınız və onlar birbaşa bax mediya deməlidir. Bəlkə səhv deyirəm. Yox, düzdür, o da nümayəndəlik. Yəni, nəyə görə? Siz bir açıqlama verərdiniz də. Açıqlama verirdi. Siz çağırmır, açıqlama versin, bizə də desin. Qaçır o. Niyə qaçır? Deməli, onda nə dedi sizə? Bax, bu nümayəndəlik kimdir ümumiyyətlə? Onlar rəhbərlik deyil. Kimdir bəs o? Bilmirəm, deyir, biz
çağırıbla gelmişik ama rəhbərlik kim çağırıb? Hardan gəlib? Hə. Onlar yəqin ki bunlar çağırıb. Deyir polislər. Nə deyirdilər onlar? Polis deyir bu məktub yazın, hər şey bizə baxın. Burada deyir. Hara məktub yazmaq lazımdır? Deyir ki məktub yazsam mən. Axşamdan. Xeyli məxaya hamısı məktub. Siz indiyə kimi bu tədbirləri görməmisiniz? Yazmışam. Dəfələrlə yazmışıq, deyir adı denli bir məktubu, hər yerə yazmışıq, mənim işimi qoymuşum, icra hükumətinin qəbulunda doğmuşum. İradə xanım deyir ki, bu adam məni saymır. Əslində, Bakışıqan ərazisidir. Sizin özünüzə deyib buna? Özümüzə, bəli, iczası olmuşam. İradə xanım. Başı burada hamı yalan var. Onun da altını çəkmir, heç olmasa ki 9 aydır gəlir. 9 ay gələn kimi yalan danışıb bu adam. İndi martda verəcəksən sən evə. Sən dekabrın axırı vermək həmin icraçı deyir ki. Yoxsa çox martda, nə çox avqustlar, elə şey olar. Vətəndaşları rəsmi olaraq heç kəs qəbul etmir. Sadəcə mülki geyimdə buranın özdə yalanı yazırsan görə. Bilmirəm mi onlar kimə yaxınlaşır deyirlər ki, kimə yaxınlaşır deyir mən tezə gəlmişəm bilmirəm. Elə şey olar. Yox, biz 5 ildir bu qapının ağzında imi bax olanlar yəni axrandır da, yəni belə deyək də, axrandılar yoxsa kimdir bunlar? Ya sizə axran qəbul edir belə deyək də. Onu deyirəm də, bəs mən evə alanda sən necə olur məni içəri dəvət edirdin? Pulu axrana vermişdiniz yoxsa? Axrana verməmişəm xeyir müqabili ilə. Bəs onda niyə sizi axran qəbul edir ancaq burada? Pulu ödəmişəm. Nə oldu bəs pulu ödəyəndə siz belə mehriban qarşılayırdınız? Artıq 5 ildir biz gözləyirik. İndi bizə qapını da açmırsınız. Niyə? Borcumuz var idi bizim sizə. Gətirək pulu verək. Amma ev yoxdur. Elə şey olar. Demək, hə, nəzarətçi, bəli. Demək, vətəndaşlara nəzarətçilər, nəzarətçilər burada cavab verir, suallara cavab verir. Vətəndaşlar pulları nəzarətçilərə deyil, burada işləyən vəzifəli şəxslərə ödəyirdi. Ancaq ki, indi görürsünüz ki, burada nəzarətçilər onları qəbul edir. Qapının ağzında, yəni qəbul etmək demək olarsa buna və onlara suallarını roli bu cavablandı özlərinə məxsus. Bizə sıradan bir şəxs. Məlumat versin. Burada cənab prezidentə səslənirəm, Mehriban xanıma səslənirəm. Tofiq Eydarov niyə çıxıb cəmaata burada izahat verir? Cənab prezident bölgələrə gedib şəxsən vətəndaşlara qəbul edir. Bu kimdir axı? Niyə çıxmır bu boyda xalqın qarşısına? 9 ayda bunlar bir dənə etaj qaldırmayıb. Mənim ev aldığım küçədə, mənim ev aldığım binada bir dənə etaj qalxmayıb. Necə olur bu? Necə tikinti şirkətidir? Sumqayıt yolunda 5 ayda iş başlayıb, akord başlayıb, bir binalara təhvil verir. Necə olur bunlara təhvil verir? Xahiş edirəm cənab prezidentdən, Mehriban xanımdan, baş nazirdən, bütün nə bilim səlahiyyətli şəxslərdən bizə yardım eləsinlər. Qalmışam kirayələrdə ki, körpə uşaqla. Çatdıra bilmirəm, 500 manat məvacib alam, 1300-ün kirayə verəm. Dolana bilərsiniz 200 manat. Yaxın qohumum qazidir. Qarabağ döyüşlərində iştirak edir. Da bu vətən üçün can da verir, yerimizi verir də. Özüm də ehtiyatda olan zabitəm, lazım gələcək, sağıracaqlar, sabazanla başlan, mən də geçim. Könüllü müraciət eləmişəm, aparmayıblar. Öz dərdimizi daha necə deyək biz? Hər dəfə yalancı vəhdlər, hər dəfə yalancı vəhdlər. Tofiq Eydarov zəhmət çəksin, bir dəfə çıxsın bu boyda zamanında var. Kimdən artırdı ki? Hansı məmurdan artırdı? Xahiş eləm, amma danışsın, heç kimi ehtiyat eləməsin. Səbir qalır. Cəmatın evini tikin verin də, elə şey olar. Nə yaxşı pulu alırsın, hesanı et. 5 aydan sonra gələcəyik, bu sasını. Evi hər ay, mən sənə bir maaş verirəm, mən hər ay gəlim, bunu ödəyim, amma ev yoxdur ortada, elə şey olur. Elə bir bunlara borcumuz vardı, gətirib pulu vermişik, amma ev yoxdur ortada. Bu qədər özbaşınalıq olmaz, bu qədər saymamazlıq olmaz. Bizi uşaq kimi aldadılar. Gəh deyir, martda gəl, gəh deyir, iyulda gəl, iyul olur, deyir, dekabrda gəl. Nə çox ay, nə çox il gedir elə, amma heç ev yoxdur ortada. Hər dəfə də kimə yaxınlaşırsan, deyir ki, mən bilmirəm, mən tezə işçiyəm, mən xəbərim yoxdur. Nə olsun bu tezə işçisən, amma buranın bir nəfər rəhbəri var. Nə yaxşı qapının ağzında yazmışsan, mülk Allaha məxsusdur. Ancaq cəmatın evini, eşiyini, pulunu mənimsəyirsən. Budur sənin halallığın.
halallıqdan yazmışsan biz de elə bilmişik yaxşı insansan. Gəlmişik ki halal insanlar. Da demək ki nə bilim vallahi. Da səbir tükənib. 5 ildir danışmırıq. 5 ildir. Ne gelirsen, ne hara gitsen oraya? Oraya gittiler de onun kabağını çekiyor. Ay, siz de ev almışsınız buradan yoksa? Bəli, oğlum alıb. Siz de danışardınız. Ben onu təmsil edirəm. Neçənci ildə? 15, 2015-ci ildə. Ne kadar sizə ziyan dəyir? Ziyan çox. Məbləği deyərdiniz? Məbləği dəqiq deyə bilmirəm. Mən özüm rayon, biz özüm rayonda yaşayırıq. Buradan ev almışız 15-ci ildə, hələ də evi bizə, mənzili bizə verməyiblər, təhvil verməyiblər, bina hazır deyil. Səbəb kimi binanın hazır olmaması gözə, bəs bu neçə ildə bəs hazır olmaması nə ilə əsaslandırırlar, nəyə görə gecikdirilir? Onu valla, mən necə deyim, vaxtdaşı gəlib edəmirəm burada. Dəqiq o məlumatın məlumatı. Yəni gəlmişəm, bir neçə dəfə gəlmişəm, hə gec, plan vaxtı hazır olacaq. Məsələn, sonra gəlmişəm, hə yox, şahid atdılar. Belə-belə yuvadırlar, görürsən, 15-ci il ara, 21-ci ildə lazım. Nə demək? Bu? Şəxsi evi də. Şəxsi evi. Yani şahsi evi. Şahsi evi. Bu sizden yığılan pullar alıp ya. Profit Heydar o. Afem Emcenin demekleri. Vətəndaşların. Burada 3000'e yakın vətəndaşlar var. Həmin vətəndaşlar. Çıntıya baxın. Özünüz görəcəksiniz. 3 binadır. 29, 28, 19.
Tikilmir. Yalandan deyir ki, hə tikilir. 6 il ərzində mən mərtəbəm 10-cu mərtəbədədir. Mənzilim 10-cu mərtəbədədir. 6 il ərzində mənim mərtəbəm hələ yoxdur. Mən göyə baxıram, deyirəm ki, mən orada yaşayacağam. Səbəb? Nə qədər siz pul ödəmişsiniz, xanım? 40-45 minə yaxın pul ödənilibdir. Hanım əmi, mən yəni konfet kağızı verməmişəm ki, pul qazanmışam, ödəmişəm, vermişəm. Tofiq Heydarov yiyib bizim bütün pulları, evləri tikmir. Səbəb? Tiksin, versin də, mən niyə kirada qalmalıyım, mən niyə bu yollara düşməliyəm, səbəb? Bir səbəb bizə demir, tikilir. İndi siz özünüz görəcəksiniz. 6 il ərzində mən göyə baxıb deyə bilərəm ki, mən orada yaşayacağım. Mənim mərtəbəm yoxdur. Belə şey olar. Hal-hazırda o binanın qarşısına gedirsiniz. Gedirik o binanın qarşısına, bəli. Sözü hazır olmayan bina. Hazır olmayan bina, bəli. Gedin, çəkin, baxın. Deyir ki, tikilir. Elə tikinci olmur. 6 il ərzində mərtəbə... 6 ildir kirayələrdəsiniz. Əlbəttə, 3 il ərzində ümumiyyətlə bina tikilib verilməlidir də, mən bildiyim. Alanda belə deyim. Artıq 5 ildir. 5 il. Bu qədər özbaşınalıq olmaz, bu qədər saymamazlıq olmaz, bu qədər nə insanları sayırlar. Heç kəsi saymırlar, elə şey olar. Bizim evimizi verir. Biz başqa heç istəmirik, evimizi istəyirik. Bu qədər... Bax, deyirəm də, qapının ağzında yazıb qoymuşsan ki, mülk Allaha məxsusdur. Ancaq Allahın əmanətinə sən xəyanət edirsən, elə çıxır da. Sən bəs ver də, bəs Allahın əmanətini ver də, bəs bizə niyə vermirsən? Ver də, bizim evimizdir, kirayələrdə qalır uşaqlar. Mən deyirəm, artıq nərə məktəbə gedir, amma anadan olanda almışam mən buradan evi. Artıq məktəbə gedir, amma ev yoxdur ortada, ev yoxdur. Hanı evim? Hər dəfə adama bu qədər aldatmazlar. Mən uşağam, belə uşaq kimi get gəl, bu avqısı ay, o biz ilin axırı, ilin ortası. Belə olmaz, artıq səbir gəl. İnanırsınız, 5 ildir biz ancaq buraya gəlib gedirik, heç yerə getməmişik. Heç yerə şikayət eləmirik, səbir eləyirik ki, gözləyirik də. Amma olmaz axı, daha dözə bilmirik, bu qədər olmaz. Bu qədər insanları aldatmazlar. Bizim də səbrimiz də bu qədərdir, bəs daha. Bu parkda sizi rəsmi heç kəs qəbul etmir? Heç kəs qəbul etmir, amma biz evi ödəyəndə bəs necə oldu? Siz bizi içəri salırsınız, aparırsınız idarəyə. Mən müqavilə bağlamışam, ilkin ödənişi iki dəfəyə artıqlaması ilə ödəmişəm. Hər ayda mən krediti verirəm. İndi ola bilər bu pandemiya vaxtında biraz mənim az kəsirim qalıb, çox az. Ancaq mən bütün ödənişim, mən 34 min ödəniş eləmişəm. Mənim artıq çox az qalıb, çox, mənim 9 min ödənişim qalıb. Amma mən evi amma 2 il, il yarımdan sonra ev verilməli idi. Artıq 5 ildir. İl yarımdan sonra mən orada yaşayıb ödəməliydim. Mən indi amma uşaqlar kirayələrdə qalır, çətində. Yaxındadır o bir sözü gedən bina. 19 saylı bu, bu yanlarda olmuş. Bəs çıxış yolunu bax nədə görürsünüz, bax yollara düşmüşsünüz, haqqınızı tələb edirsiniz və demək olar ki, sizə heç kəs kömək etmir. Aidiyyatı qurumların bəs çıxış? Qurumlar, hə, belə məktub yazılıb. Aha. Amma hətta hələ ki, mən burada hələ ki, vallahi, evi yarımçıq, hələ ki, bax 19 saylıdan almışam, aha. 19 saylıda dev, elə necə var, dev, hə, yox, tikilib, dev tikilib, amma içəridə heç bir iş getmir, tamam iş diyanıb dev də. Hətta mən burada bəzi vətəndaşlar haqlıykən haqsız duruma düşüblər və vətəndaşları məhkəməyə verərək onlardan təzminat tələb edirlər. Bu qədər haqsızdır. Yəni, düşünmürsünüzmü bu nə üçündür? Vətən özünə mi qarışdın başım? Bunu mu demək istəyirlər? Belə çıxır ki, heç kəs məbinin bağlı saymırlar da. Yəni, bu, yəqin ki, burada buranın bir üstlərində bir böyük olmalıdır. Buranın bir icra hakimiyyətidir. Ya bilmirəm, indi hansı qurumsa buna baxılmalıdır da bu işə. Yəni, hər halda düşünmürsünüzmü? Vətəndaşı saysaydılar, problemi həll olardı. Neçə il sürümləndirlər? Yəni, düşünmürsünüz bunu? Saymırlar da. Yəni, neçə ildə yəni, artır? Yəni, ümumiyyətlə saymırlar da, heç kəsi saymırlar ki, nə qarşımıza çıxırlar, 5 ildir də, nə mən bu vaxtacan görməmişəm o. Adi bir məmurun bu qədər özbaşınalığı, bu qədər vətəndaş toplamasını nə ilə bax siz belə bunu fərqləndirə bilərsiniz ki, bu insan bu gücü hardan alır ki? Onu bilirəm ki, bu qədər saygısızlıq edir. Onu bilirəm ki, bizi saymır da, 5 ildir valla bizi aldadır. Ancaq onu bilirəm ki, 5 ildir bizi aldadır. Vallahi bilmiyorum.
Təxmini deçə nəfər, yəni vətəndaş, yəni zərər çəkibdir təxminən? Mən eşitdiyimə görə 2000-ə qədər insan sakindir zərər çəkən. İndi bizim bina 19 aylı binadır. Orada da görən nə qədər sakindir. Deyirlər təxmini 3000-ə yaxın vətəndaş zərər çəkib. Hə, 3000-ə yaxın, mən elə eşitmişəm. 3000-ə yaxındır. Hal-hazırda sözü gedən binaya yaxınlaşırıq, hansı ki, hələ ki ala yarımçıq. Neçənci mərtəbəyə kimi qalxıb o bina, bilmirsiniz? Yox, bizim bina 17-yə can qalxıb, amma binanın hissəsi 13-cü, 14-cü mərtəbədə qalıb. Aha. O da deyir ki, bu 13-lə 14 də gəlib 17-yə çatmalıdır ki, sonra biz evi tikib təhvil verək. Amma artıq 13-cü mərtəbədə neçə il deyə qalıb elə 13-cü mərtəbədə. Və ümumiyyətlə bu qədər gecikdirirlər də, üzr istəyirəm. Bunu nə ilə əsaslandırırlar ki, yəni niyə maddi cəhətdə maliyyə problemi mi var? Axı yetərincə axı pul da yığılıb vətəndaşlarda. Niyə bu problem yaşanır? Mən hər dəfə gələndə mənə deyirlər ki, biz bilmirik, biz təzə işçiyik. Yenə deyir ki, bir ildən sonra səbr elə, bir ildən sonra biz evi təhvil verəcəyik. Sonra bir il keçir, yenə gəlirik, deyir ki, bir il yoxa biz arada həftədə gəlirik. Deyir ki, mən yenə təzə işçiyəm, mən nə oldu? Hər dəfə burada təzə, axı buranın işçi təzə də olsa, buranın rəhbəri eyni rəhbərdir. Eyni rəhbərdir axı. Vətəndaşları biraz yubatmaq üçün gördü bu bəhanəni gətirirlər. Bəhanə ancaq odur ki, biz yeni işçiyik, biz bilmirik. Pulu banka ödəyirdiniz, yoxsa ofis daxilində ödəniş edirsiniz? Yox, ofisə ödəyirik. Çek verirlər sizə? Bəli, çek verirlər. Bir çekim də yanımdadır. Aha, yəni hətta çekim. Sonuncu ödənişim də yanımdadır. Bu binalardır, sözü gedən binalar. Artıq vətəndaşlar, vətəndaş binanın yerini belə, yəni belə deyək də, unudubdur. Burada amma ala yarımçıq binalar var. Bütün bu inşa olunan binalar var. Bunlar da eyni mi şirkətə məxsusdur? Bu binalar. Məncə, hə. Biz ona görə də, biz gələndə gördük ki, yəni yaşayış var. Yaşayış var. Və problem yaranmaz sizə. Qapının ağzında da yazıb ki, mülk Allaha məxsusdur. Biz dedik ki, normal şirkətdir. Aha. Biz də üst tutduq ki, yaxşı olar. Amma hala... Nə qədər ödəniş eləmişdiniz siz? Biz də elə bil ki, 4000 ilkin ödəmişdik, amma mən 8000 ilkin ödəniş eləmişdim. Aha. Sonra da hər ay mən vermişəm. İndi bu pandemiyada ola bilər, az belə çox az kəsirim var mənim. Aha. Onu da mənim hələ avqusta can vaxtım var. Onu amma ödəyirsiniz da yəni. Ümidiniz var ki, evinizə belə deyək də, axır ki, eviniz sizin olacaq deyə o ümidlə də hər ay ödəniş hər olunur. Hər ay mən bura pul ödəyirəm, hər ay. Aha. Bu, deyirəm də, yenə biraz bu axıllarda ola bilər ki, az mənim, çox az kesir. Amma artıq 5 ildir. Mən axı il yarımdan sonra bu evə köçüb, sonra aha, ödəməliydilər mənim uşaqlarım. Mənim əvvələrim məktəbə gedəcək artıq. Anadan olanda almışam mən bunu. Neçənci ildə? Mən 2016-da almışam. 2016-da. Artıq məktəbə gedir, amma ev yoxdur. 5 il. Elə şey olar. Aha, aydın. Bu qədər insafsızlıq olmaz ev, valla. Nə qədə olar, belə olmaz, Allahdan qorxsunlar heç olmaz, heç kəsdən çəkinmirlərsə, heç olmasa Allahdan qorxsunlar. Bax belə. Burada demək, gördüyünüz bu yarımçıq inşa edilən binalar Afpark İnşaat MMC-yə məxsusdur. Vətəndaşlar əksəriyyəti 3000-dən çox zərər çəkən var. Əksəriyyəti demək 5 ilə yaxındır ki, hətta katlavandan, demək bünövrə qazlarından buradan mənzil almaq niyyətinlə ödəniş ediblər. İlkin ödəniş və 5 ildir hər ay kredit ödəyirlər. Az öncə xanım da qeyd elədi ki, pandemiya şəraiti olduğuna görə bəzi aylarda biraz məndə gecikdirmələr olubdur. Amma avqusta kimi vaxtım var, onlar tamamlanacaq və böyük bir ümidi var ki, o mənzilinə sahib olacaqdır sonda. Amma hələ ki, görünən odur ki, 5 ildir ki, bu vətəndaşlar bütün qurumlara, aidiyyatı qurum üzrə qurumlara müraciət etsələr də heç bir nəticə yoxdur və əsəbləri tarıma çəkilibdir. Bax, görürsünüz ki, az öncə İnşaat MMC-nin qarşısında toplaşdılar, heç kəs onları qəbul etmədi. İndi isə bu yarımçıq binanın yanına gələrək öz fikirlərini burada bildirirlər və hələ ki heç bir nəticə yoxdur. Onları rəsmi olaraq heç kəs qəbul etmir. Amma aidiyyatı qurumlar
Və bu MMC-nin rəhbəri özü yaratdığı problemi hər halda özü də çox gözəl bilir. Həmən bu rəhbər, rəhbərin adı nə idi? Tofiq Heydərov. Tofiq Heydərov. Və biz ev aldığımız şəxs isə Raid Məmmədovdur. Şəxsən bu binadan mən 4 ildir ev almışam. Amma mənə indi deyirəm ki, heç olmasa bunu tikmirsən, tikilənlərə dəyişmirsən. Hazır olanlar. Deyir kvadratı 550-nə hesablayıram. Sən 68 kvadratın yerə sənə 60 kvadrat ev verirəm. Plus onun üzərində 10.000 manatı bizə ödəniş etməlisən. Bax nəyə görə? Mən 4 il gözləmişəm bunun üçün. Haqqınıza girirlər də. Xanım, siz necə edirsiniz? Tofiq Həsənov isə az öncə vətəndaşlar da qeyd etdi. Onlardan yığılan pulla özünə məxsus rayonlarda, şəhərdə mülklər alaraq öz üçün yaxşı yaşayır və əziyyət çəkən isə bax bu vətəndaşlardır. Amma altın hal-hazırda dükan verirlər. Hətta Allahiyyə icraçılar deyir ki, onlar gəlib ödəniş etdikləri bax bu binanın, yarımçıq binanın qarşısında yığılıblar. Biz zarfazı belə tutun. Biz bir tərəfəki bina tutun. Aha buyurun, problemi deyim. Bizim problemimiz budur ki, deməli 2014-dən mən burada ev almışdım. Orada ikinci bina idi, katlavandı. Adı bu şeyin olur. Altıncı bu şirkətin mən banka bildi döyürəm. Şirkət, bank şirkətin bunu tamamilə verir. Hər dəfə bizə 2 il... Hansı bank ödəyirsiniz? Beynəlxalq bankı. 2 il yarıma bizə söz vermişlər. Artıcı 6 ildir. Mart ayında 6 il olacaq. Biz hər ay banka pul veririk. Boğazımızdan kəsib, uşaqlarımızın boğazından kəsib banka pul veririk. Bizim köməkimiz ancaq prezidentdəndir. Hansıdır sizin bina? Bizim bina 28-də, bizim bina 11 səhətləyir. 7-ci sayılı bina. Bax, xahiş edirəm, onu çəkin. Çəkin. Yarım. Heç kərpicləri belə tikilməyib. Sütunları 4 ilə cəmi 1 mərtəbə. Mən alanda 7 mərtəbə idi, indi 6 mərtəbə idi, indi 7. İlə 1 mərtəbə düşüb də, hə? Yəni belə. Yoxsa... İlə yox, 4 ilə 1 mərtəbə. 4 ilə. Yəni bu vəziyyət yəni biabırçılıqdır. Çox acınacaqlıdır. Bəli. Hazırda bizim son ümid yerimiz cənab prezident İlham Əliyev. Ondan kömək istəyirik. Birinci vitse prezident, birinci xanım Azərbaycanın xanımı Mehriban Əliyevadan kömək istəyirik. Bu qədər. Bizim istəyimiz budur. Pulunu verib ödədiyimiz evləri bizə versinlər. Bu məmurun bu öz başınalığı, vətəndaşın başına gətirib dildiyi, bax bu qanunsuz əməllərlə bağlı müraciət etmişsiniz. Heç bir qanun tədbir görünməyib mi? Bu şəkildə olub, hamısına deyilib baxılacaq. Hal-hazırda hələ ki bir nəticə yoxdur. Biz də gözləmə mövqeyindəyik və axırıncı ümid olaraq ölkə prezidentinə müraciət edirik. Amma bundan öncə də müraciət etmisiniz də 5 ildir edirsiniz. Müraciətlər olub. Amma nəticəsi yoxdur. Hələ ki nəticəsi yoxdur. Belə. Məsafələr var.